Salam, əziz sirdaşlarımız. İctimai televiziyada yaddaş buraxılışında sizi Mərdəkandan salamlayırıq. Yəqin tanımadınız, yəqin gözlərinizə inanmadınız. Bizdə də eyni halı yaşadıq və qeyd edeyim ki, inanın, bütün çəkiliş qrupu adından bunu sizə söyləyirəm, ürəyimiz açıldı. Çünki bir neçə il bundan əvvəl burada Hacı Zeynalabdin Tağıyevin bağında olarkən ömrünün son 4 ilini keçirdiyi və elə burada da 1924-cü il sentyabr ayın 1-də sakitcə bu dünyanı tərk etdiyi evin bərbad halı bizi xeyli məyus etmişdi. Hətta o dərəcədə ki, Mərdəkandan Bakıya gedənə qədər biz bütün çəkiliş qrupu gördüklərimizdən heç söhbət eləmək istəmirdik. O qədər bizə pis təsir eləmişdi, amma bugün tam ürəyimiz açıldı. Heydər Əliyev Fondunun təşəbbüsü ilə və birbaşa iştirakı ilə Hacı Zeynalabdin Tağıyevin bağında bərpa işləri son mərhələyə qədəm qoyub. Çox sevindik, həddindən artıq sevindik və gördüklərimizdən ürəyimiz dağa döndü və əminik ki, o kişinin də ruhu şaddı. Çünki bir zaman yaşadığı Bakı milyonçuları arasında bağlar silsiləsinə start verdiyi 1893-95-ci ildən tikilən həmin o bağın demək olar ki, tam 100% orijinalını biz bugün gördük. Hacının ictimai fəaliyyəti içərisində onun tələbələrə ayırdığı və təhsilə ayırdığı məbləği də mütləq olaraq qeyd etməliyik. Daha doğrusu, münasibəti qeyd etmək lazımdır. Məlumdur ki, Hacının şəxsi vəsaiti ilə müxtəlif yerlərdə təhsil alan tələbələrin sayı həddindən artıq çox idi. Onlardan çox məşhur insanlar var. Məsələn, Şövkət xanım Məmmədova Hacının vəsaiti hesabına təhsil alıb. 70 il bundan qabaq, bax, həmin o pəncərənin arxasında cavan bir qız dayanmışdı və için-için ağlayırdı. O gənc qız mən idim. O vaxt 1912-ci ildə Milanda Hacı Zeynalabdin Tağıyevin təqaüdü ilə mən musiqi təhsili alırdım. Neçinsə təqaüd birdən-birə kəsildi, özü də təhsilimi qutarana yaxın. İndiyəcəndə səbəbini bilmirəm. Bu insanların adlarını sadalamağa heç bir ehtiyac yoxdur. Amma maraqlıdır ki, Hacı Zeynalabdin Tağıyevin özünün müəyyən şərtləri vardı. Avropada təhsil alan tələbələr üçün vəsaiti aşağıdakı şərtlər daxilində o ödəməyə razılıq verirdi. Birinci, hər ay 50 manat məbləğində vəsait ayrılacaq. Yay tətilində Qafqazdan öz ölkəsinə, yəni Azərbaycana, Bakıya gəlib getmək yolu ayrıca ödəniləcəkdi. Tələbə təhsilini bitirdikdən sonra mütləq Azərbaycana qayıdıb öz xalqına xidmət etməlidir. Üçüncü, tələbə ancaq türk qızı ilə ailə həyatı qurmalıdır və ən nəhayət dördüncü və ən əsas tələblərdən biri. Tələbə təhsilini bitirəndən sonra Hacının ona ödədiyi məbləği ya bir dəfəlik və yaxud da hissə-hissə xeyriyyə cəmiyyətinə qaytaracaqdır ki, o xeyriyyə işlərinə sərf edilsin. Günlərin bir günü yay tətilinə gələn tələbələrlə Hacının görüşü olur. Hacı onlardan işlərinin nə cür getməsi, təhsillərinin nə cür davam etməsi və hansısa bir çətinliklərinin olub-olmaması ilə bağlı sorğu-sual edir. Hamı çox razılıq edir. Yalnız bir tələbə Hacıya öz təklifini verir. Təklif bundan ibarət idi ki, üçüncü bənd üzrə tələbə ancaq türk qızı ilə ailə qurmalıdır. Bu tələbə şəhərdə təhsilli bir insanın savadsız bir türk qızı ilə ailə qurmasının çətinliyindən söhbət açır və Hacı barmağını dişləyir. O, müdrik adam idi və bu məsələyə dəyişiklik edir. Dəyişiklik ondan ibarət idi ki, insanlara, vətəndaşlara müraciət edir. Əziz həmvətənlərim,
8-10 yaşında olan kızlarınıza təhsil haqqını mənim ödəmək şərtimlə onları oxudun. Çünki Avropadan ali təhsillə qayıdan insanlar öz türk qızlarımızla ailə həyatı qursunlar. Hacının bu təklifi cavabsız qalmır. Qızlar da təhsil almağa başlayırlar. Ümumən, bağda baş verən hadisələrlə bağlı çox maraqlı əhvalatlar var. Biz bu əhvalatları bugün sizə söyləməyəcək. Bugün Hacı Zeynalabdin Tağıyevin ictimai fəaliyyəti ilə bağlı olan əhvalatlarla, faktlarla, tarixi faktlarla sizinlə bölüşəcəyik. Beləliklə, 1918-ci il. Bakıda mart qırğınları zamanı şəhərdə xeyli aclıq olur və Hacı Zeynalabdin Tağıyev və digərləri öz dəyirmanlarının qapısını açıb fəqir füqaraya un paylayırlar. Amma 18-ci il hadisələrindən, mart hadisələrindən sonra da yayda bərk aclıq olur. Mərdəkan cəmaatı Hacıya kəndin həm də axsaqqalı kimi baxırdı. Nə ehtiyacı olurdusa onun yanına gəlirdi. Bunu bilən Hacı özünün bağ evinin yanında yerləşən çörəkçisi və bağbanının evində bir təndirxanası da var idi. Gündə nə qədər çörək bişirib, ehtiyacı olan insanlara, pulsuz, nisbətən imkanı olanlara çox aşağı qiymətlə çörəyi satdırarmış. Böyük bir insan idi və böyük qəlbə malik olan bir insan idi. Hacının bağı həm də Abşeron bağlarında bir ənənənin əsasını qoymuşdu. Bu ənənə bağçılıq ənənəsi idi. Amma bağçılıq ənənəsini davam etdirmək üçün məktəb lazım idi. Təsəvvür edin ki, günlərin bir günü Hacı öz şəxsi vəsaiti hesabına Mərdəkanda bağçılıq məktəbi də saldırır. Yolumuz həmin o məktəbədir. Hər bir şeyi, hər bir addımı atanda fikirləşirdi ki, onun gələcəkdə əks sədası nə olacaq və öz ölkəsi üçün, xalqı üçün çalışan bir insan idi. 1890-cı ilə qədər Bakıdakı bütün yaşıllıqlara baxan, qulluq edən bağbanlar gəlmə insanlar idi. Bu məsələ Hacını çox narahat edirdi deyə 1890-cı ildə o qarşısına məqsəd qoyur. Bakıda hökmən bağbanlar məktəbi açılmalıdır və təbii ki, bu Mərdəkanda olmalıdır. Beləliklə, 1896-cı il gəlib çatır. Həmin il Rusiya imperiyasında əlamətdar il idi, çünki Əlahəzrət II. Nikolay və Aleksandra Fyodorovnanın nikah mərasimi məhz 1896-cı ilə təsadüf etmişdi. Birinci gildiyə taciri Hacı Zeynalabdin Tağıyevin təşəbbüsü ilə və Hacının yaxın dostu olan Yozef Qaslavskinin layihəsi əsasında 1896-cı ildə Mərdəkanda arxada gördüyünüz bu bağbanlar məktəbi açıldı və fəaliyyət göstərməyə başladı. Bu, təkcə oğlan uşaqları üçün açılmış bağbanlar məktəbi deyildi, həm də təhsil almaq mümkün idi. Hacının təhsilə münasibəti hər zaman çox müsbət olub və müsəlman balalarının, türk evladlarının təhsil alması üçün o qüvvəsini əsirgəməyib. Beləliklə, Bağbanlar Məktəbində məhz 1896-cı ildən sonra ilk müsəlman evladlarından hazırlanmış bağbanlar yetişməyə başladı və onlar çox tezliklə Bakı bağlarında və Mərdəkan bağlarında, Abşeronun digər yerlərində öz fəaliyyətlərinə başladılar. Allah Hacıya rəhmət eləsin, hər bir hərəkəti ilə, hər bir işi ilə özünə hələ sağlığında rəhmət qazanmışdı. Məktəb binasının çox qəribə tarixçəsi də var. 1918-ci il hadisələri zamanı Türk Qafqaz İslam ordusu bolşeviklər üzərinə hücuma keçərkən Mərdəkanda bura ordunun qərargahı kimi fəaliyyət göstərir. 1920-ci ildə bolşeviklər hakimiyyəti qəsb etdikdən sonra 4 sinifli ibtidai orta təhsil məktəbi kimi fəaliyyət göstərməyə başlayır.
ta 1941-ci ilə qədər. 1941-ci ildə müharibə başlayanda ta 45-ci ilə qədər bura hərbi qospitala çevrilir. Hal-hazırda bura yenə də məktəbdir. Mərdəkandakı 123 saylı orta təhsil məktəbi kimi fəaliyyət göstərir. Yeri gəlmişkən, Bağbanlar Məktəbində çəkilişimiz üçün şərait yaratdığına görə məktəbin bütün heyətinə və müdiriyyətinə minnətdarlığımızı bildiririk. Bibi Heybət. Bakı neft milyonçularının bir çoxunun neft buruqları məhz Bibi Heybətdə idi. Və 1878-ci ildə keçmiş bənna olan Zeynalabdin Tağıyev əlində olan vəsaiti toplayaraq Bibi Heybətdə bir torpaq sahəsi alır, quyu qazdırır. Ətrafdakıların çoxusu onu bu fikirdən vaz keçməyə çağırır. Orada neft çıxmayacaq. Amma gözləntilərinin əksinə olaraq 40 yaşı olanda Zeynalabdin Tağıyevin Bibi Heybətdəki sahəsindən neft fontan vurur və bir göz qırpımında Zeynalabdin Tağıyev keçmiş bənnadan çönüb olur milyonçu Zeynalabdin Tağıyev. Bu hadisə baş verəndə onun 40 yaşı var idi. Sənayeçi, neft sərmayəçisi və neft mədənlərinin sahibi olmaq etibarilə Hacı Zeynalabdin Tağıyevin fəaliyyəti dövründə ictimai cəhətdən çox vacib olan məsələlər də baş verib və bütün bunlar neftlə bağlı olub. 1897-ci ildə Hacı Zeynalabdin Tağıyevin təklifi ilə hökumət, Duma və Rusiya imperiyasının hökuməti neft kəmərinin çəkilməsi ilə bağlı məsələni müzakirə edir və Bakıdan düz Batuma qədər uzunluğu 800 kilometr olan neft xətti məhz Hacı Zeynalabdin Tağıyevin təklifi əsasında çəkilir. 10 il davam edən tikintidən sonra neft xəttinin çəkilməsindən sonra 1907-ci ildə neft kəməri artıq hazır olur və Bakı nefti artıq tankerlərlə və gəmilərlə, eləcə də qatarla deyil, həmçinin neft kəməri ilə Qara Dəniz sahillərinə axıdılmağa başlayır. Bu Hacı üçün böyük və Azərbaycan üçün çox əzəmətli olan böyük bir layihə idi. İkinci bir hadisə isə Cümhuriyyət dövründə baş verir. 1918-ci il vəziyyət ağırdır. Neft çənlərə doldurulub, satılmır və fəhlələr, buruqlarda işləyən fəhlələr məvacibsiz qalırlar. Bu zaman Hacı Zeynalabdin Tağıyev Azərbaycan hökumətinin başçısına bir təkliflər planı hazırlayır. Bu təkliflər planı hökumət tərəfindən nəzərdən keçirildikdən sonra ilk nəticələrini, müsbət nəticələrini verməyə başlayır və beləliklə həm neft çıxarılır, həm satılır və həm də bu nefti çıxaran mazuta batmış əllər öz evlərinə, evladları üçün çörək pulu, zəhmət haqqı aparmağa başlayırlar. Hacı hər bir işdə təkcə özünü, ətrafındakıları deyil, hamını fikirləşən insan idi. Allah o kişiyə rəhmət eləsin. Bakıda teatr yaradılması haqqında söhbət 1880-ci illərin əvvəllərində geniş müzakirə olunur və teatrın ölkə mədəniyyəti üçün çox vacib olmasını anlayan ilk şəxsiyyətlərdən biri yenə də Hacı Zeynalabdin Tağıyev olur. Dəyirmanlarının ambarının özülü qaldırılan bir yerdə binanın tikilməsi ilə teatrın
binalarının əsasını məhz Hacı Zeynalabdin Tağıyev qoyur. Arxada gördüyünüz hal-hazır ki, Akademik Musiqili Teatrın binasının yerində Tağıyev Teatrı 1882-ci ildə təşəkkül tapır. Maraqlıdır ki, yalnız cümə günləri Azərbaycan truppaları çalışırlar. Həftənin digər günləri Polonskinin teatrı burada tamaşalar hazırlayır. Bina təəssüflər olsun ki, bir neçə dəfə yanır. Sonuncu dəfə yanğın 1918-ci ilə təsadüf edir. 1922-ci ildə teatrın binası yenidən bərpa edilir və dram teatrına təhkim edilir. Dram teatrosu kimi ilk tamaşa Mirzə Fətəli Axundovun Hacıqara tamaşası idi. Hacının özünü də dəvət edirlər və o Mərdəkandan öz faytonuna minərək teatra gəlir. Teatrda elan olunur ki, onun sahibi təşrif buyurur. Qapı açılır, Hacı içəri girəndə bütün tamaşa zalı ayağa qalxır və hamı əl çalır. Hacının sevindiyindən gözləri yaşarır. Teatrın binasının çox maraqlı tarixi var. 1920-ci ildən 60-cı ilə qədər burada dram teatrı yerləşir. 1960-cı ildə dram teatrı üçün yeni bina tikilir və teatr buradan köçür. 61-62-ci illərdə burada opera teatrında təmir bərpa işləri aparıldığı üçün həmin teatrın truppası yerləşir. 64-cü ildən etibarən bura musiqili komediya teatrına təhkim edilir. 90-cı illərdə və 2013-cü ildə teatrın binasında əsaslı dəyişikliklər aparılır və hal-hazırda burada Azərbaycan Respublikasının Akademik Musiqi Teatrı təşəkkül tapır. Amma nə üçünsə hamımız yenə də buranı Tağıyevin teatrı kimi adlandırırıq. Hər halda belə insanların sayı çoxdur. Xain, indi sən kimin üçün bizdən ayrılırsan? Bax, Karl, bax, bax bu yaralara. Onları tanıyır mısan? Sən bizimsən. Biz səni ürəyimizin qanı ilə almışıq. Sən bizimsən. Gedək bizimlə. Binanı yandırdılar. Elə bildilər əl çəkəri bu işdə. Xeyr. İki dünya bir olsa da Bakıda teatr olacaq. Düzdür, mütləq. Heç bir qüvvə bizə mani ola bilməz. Əgər bilseydiniz ki, mən bunu elə belə dəb xətrini eləyirəm, baş qoşmazdım. Sizin yanğınızdır məni alovlandıran. Qeyrət lazımdır bu işdə. Qeyrətsiz adamı sənətə yaxın qoymayın. Çaş başlar sizi, pozar sıralarınızı. Bakı neft şəhəridir. Onun lap yaxınlığında neft buruqları var və neft buruqlarında tez-tez yanğınlar olur. Bu yanğınları söndürmək və şəhərdə olan iri binalarda yanğın olarsa bunun qarşısını almaq lazımdır. Bu məsələdə də ilk olaraq Hacı Zeynalabdin Tağıyev irəliyə düşür. O dövlət dumasına şəhərdə yanğın söndürmə komandasının yaradılması haqqında təşəbbüs göstərərək çıxış edir və 1882-ci ildə bu təşəbbüs öz əksini tapır. 1884-cü il dekabr ayında artıq Bakıda yanğın söndürmə komandası yaradılır. Bu hadisə dekabr ayının 6-sına təsadüf edir. Və məhz həmin gündən Bakıda yanğın söndürənlər günü kimi uzun müddət qeyd olunmağa başlayır. Bəs yanğın söndürmə komandasını harada yerləşdirirlər? Bunun da çıxışı tapılır. Kanitapinski, Qanlı Təpə küçəsinin bir hissəsi şəhərin ən hündür nöqtələrindən biri idi və burada yanğın söndürmə komandasının tikilməsinə qərar verilir və uca bir qüllə də inşa edilir. Görürsünüz, arxadakı bu tikilini və ortadakı qülləni, həmin o qüllədir. Memar Ploşkonun layihəsi əsasında həm bu bina və həm də qüllə inşa edilir ki, yanğın söndürən növbətçi, nəzarətçi şəhərin hər bir nöqtəsini hündürdən seyr edir. Harada tüstü və ya yanğın alovları görərsə, buradan yanğın söndürən komandanı ora göndərir. Əvvəllər yanğın söndürmə komandası yalnız arabalar və çəlləklərlə, su ilə təmin olunurdu. Zaman keçdikcə bu maşınlarla, avtomobillərlə
əvəz olunmağa başlayır. Bakı heç zaman inkişafdan geri qalmayıb və dövründə ən zəruri texniki avadanlıqlarla həmən təhciz olunan Rusiya imperiyasının nadir böyük şəhərlərindən idi. Bugün yenə də yanğın söndürmə komandası növbədədir və şəhərdə hər hansı bir hadisə baş verərkən həmən ora tələsir. Gəlin unutmayaq ki, bütün bunların lap əvvəlki dövrlərində Hacı Zeynalabdin Tağıyev dayanmışdı. Məhz onun təşəbbüsü ilə Bakıda 1884-cü ildə yanğın söndürmə xidməti yaradılır. Hacı Zeynalabdin Tağıyevin ictimai fəaliyyəti çox şaxəlidir. Amma təhsilə olan münasibətini şəxsi vəsaiti hesabına inşa olunmuş daha bir məktəbin qarşısında söyləmək istərdik. Bu, Zaqafqaziyada açılmış ilk qız məktəbi idi. Qızlar üçün, müsəlman qızları üçün açılmış məktəbi idi. 1898-ci ildə o, 300 min rubl vəsait sərf edərək Bakının düz mərkəzində, Nikolayevski küçəsində böyük çətinliklər hesabına Aleksandra Fyodorovna, Rusiyanın imperatorunun xanımının adını daşıyacaq qız məktəbini təsis edir və məktəb 1901-ci ildə hazır olur. 1901-ci il oktyabr ayının 7-sində zəng çalınır və qızcığazlar bir-birinin ardınca məktəb binasına daxil olurlar. Təhsil müddəti başlayır. Məktəbin direktoru və rus dilindən Hənifə xanım Məlikova, Həsən bəy Zərdabinin xanımı həm dərs deyir, həm də inzibati işlərə rəhbərlik edirdi. 1905-ci ildə 4 il təhsildən sonra ilk buraxılış baş tutdu. Mənim nənəm Seyid Nisə Vahabzadə də qızlar məktəbinin müdavimlərindən olub. Hacı Zeynalabdin Tağıyev görkəmli insan idi, böyük bir insandı, böyük qəlbə malik olan bir insan idi. O, bu məktəbdə ehtiyacı olan qızcığazların ailələrinə də yardım göstərməyi unutmurdu. Həm geyim-kecim, həm ləvazimat alınmasına yardım göstərirdi. Və bütün bu yardımları hər zaman gen-bol həyata keçirmək üçün hətta məktəbin hesabına 125 min rubl də pul xərcləmişdi. Əla Həzrət II. Nikolay bundan xəbər tutanda Hacı Zeynalabdin Tağıyevə xüsusi minnətdarlıq bildirmişdi. Öz səxavətinə görə və müsəlman balalarının təhsil almalarında öz şəxsi vəsaitindən bu dərəcədə istifadə etdiyinə görə. Təəssüflər olsun, amma 1917-ci il gəlir. Fevral Burjua inqilabından sonra ölkədə vəziyyət bir qədər dəyişir və dərslər dayandırılır. 1918-ci ildə vəsait çatışmazlığı ucbatından və ölkədəki siyasi vəziyyət ucbatından ümumiyyətlə məktəb bağlanır. Amma bu bir ilk məktəb idi. Bu elə bir hal idi ki, bütün Azərbaycana, bütün dünyaya bir mesaj idi. Qoy bizim müsəlman qızlarımız qızlar məktəbində oxusunlar və təhsil alsınlar. Hacı Zeynalabdin Tağıyevin fəaliyyəti boyu onun Dumadakı çıxışlarını da diqqət yetirmək lazımdır. Bu çox əhəmiyyətli bir hadisə idi. O Dumanın üzvü idi. İkinci gildiya taciri, daha sonra birinci gildiya taciri olmaqla padşahın yanında, imperatorun yanında xüsusi yeri var idi. Bir çoxları hesab edirlər ki, Hacının savadı yox idi. O oxuyub yazmağı bacarmırdı. Yox, bu kökündən səhv bir fikirdi. Oxumağı, yazmağı da var idi. Rus dilini gözəl bilirdi və Duma da çıxışları rus dilində edirdi.
Əlahəzrət İmperator 1888-ci ildə Bakıya təşrif buyurmuş 3-cü Aleksandrla şəxsi görüşlərində o rusca Rus imperatorunu salamlamışdı və onunla danışmışdı. Bunun çox maraqlı bir əhvalatı var. Biz əhvalatlar bölümündə onu sizə nəql edəcəyik. Dumada çıxış etdiyi zaman şəhər üçün ölkə əhəmiyyətli məsələlərin həllini qaldırar və onun həyata keçməsi üçün yorulmadan çalışardı. Pul vəsaiti xərcləyərdi. Məhz küçələrin abadlaşdırılması, səhmana salınması üçün lazım olan işlər Hacının təklifi ilə həyata keçmişdi. Bu azmış kimi Gəncədə Nizami Gəncəvinin qəbrinin abadlaşdırılması məsələsində qaldırmış və ora maliyyə vəsaitini buna xərcləmişdi. O, görkəmli insan idi. Hər bir sahiyə demək olar ki, onun müdaxiləsi olurdu sözün yaxşı mənasında. Və nəhayət burada Dövlət Dumasının binasının qarşısında sizə təqdim etmək istədiyim sonuncu məlumat 1904-cü ilə aiddir. Mir Məhəmməd Kərim ağa dövrünün məşhur dindarlarından biri idi. Hacı Zeynalabdin Tağıyev ondan təvəqqə edir. Quranı Azərbaycan dilinə tərcümə etsin. Və Mir Məhəmməd Kərim ağa da Hacının bu sözünü, istəyini yerinə yetirir. Bu hadisə 1904-cü ilə təsadüf edir. Ağamısa, nəyi qoyum, nəyi axtarır? Adama qalan ad olacaq. Tikdirdiyimiz bu binalar balalarımızındır. İndiki kimi fürsə, heç vaxtə düşməz. Əkiblər yemişik, əkirik ki, yesinlər. Biz də bu yetim yesirə sahib durmasaq, kim duracaq? Bir zamanlar Bakılılar bu əraziyə karamelka deyərdilər. Nəyə görə? Ona görə ki, burada karamel fabriki yerləşirdi. Təxminən dayandığımız bu hissədən bir qədər irəlidə idi. 5 mərtəbə adlanan ərazidə bu əraziyə yaxınlaşan kimi uzaqdan karamelin ətri insanları vururdu. Maraqlıdır. Karamel fabrikinin yerində nə var idi? Sualına cavab verək. Məhz bu yerdə Hacı Zeynalabdin Tağıyevin adı ilə bağlıdır. 1878-ci ildə Hacı Zeynalabdin Tağıyev həbsxanalar üzrə ictimai nəzarətə başçı təyin olunur. Məhz həmin dövrdə həbsxanalardan biri Bayıl türməsi, digəri isə Nargin adasında idi. Nargin adasında məhbəsdə saxlanılanların qohum əqrəbələri onları gedib görməkdə çox böyük çətinliklərlə üzləşirdilər və buna görə də günlərin bir günü onlar bu məsələ ilə, bu çətinliklərlə bağlı Hacıya müraciət edirlər. Və Hacı da bu məsələni özünə məxsus şəkildə həll edir. İçəridəki avadanlıqları Zıx şosesində özünə məxsus ərazidə yerləşən dəyirmanın yanına köçürür. Bu binanı, bu tikilini isə tamamilə həbsxana üçün uyğunlaşdırır. Yeri gəlmişəm, bunun başqa bir əhvalatı da var. Deyilənə görə, həbsxanalarla bağlı olan yüksək rütbəli məmurlardan biri günlərin bir günü Hacıya şikayət edir ki, işçilər Nargin adasına gedib gələ bilmirlər, çox çətinlik çəkirlər. Həmçinin bu çətinlik məhbusların qohum əqrəbələrinə də aid edilə bilər. Və Hacı bu məsələdən çıxış yolunu qeyd etdiyim şəkildə tapır. Hacı Quba meydanı ilə Kömürçü meydanı arasındakı bir ərazidə tikdirdiyi o binanı həbsxana üçün ayırır. O bina təəssüflər olsun ki, hal-hazırda mövcud deyil. Qeyd etdiyim kimi, karamel fabriki adlanan yer tarixə qovuşub. Amma biz həmin o ərazinin lap yaxınlığındayıq. Bir qədər irəlidə kömürçü bazarı yerləşirdi, Quba meydanı isə bizdən aşağı tərəflərdə idi. Qeyd etdiyimiz kimi, həbsxana içərisində olan avadanlığı Hacı Zıx şosesində özünə məxsus ərazidə yerləşən dəyirmanların yanına köçürür. Yeri gəlmişkən, həmin dəyirmanların yanında 1900-cü ildə daha möhtəşəm bir müəssisə işə salınır. Bu da Hacının adı ilə bağlı olan bir yerdir. Söhbət toxuculuq fabrikindən gedir. Yolumuz bir zamanlar karamel fabriki adlanan yerdən Hacının toxuculuq kombinatı olan əraziyədir. İnstitutda oxuduğum zamanlar, institutdan sonrakı dövrlərdə mən bu yerə bir neçə dəfə gəlmişəm. Çalışdığım müəssisə
müəyyən dərəcədə sənaye obyektlərində müəyyən işlər görürdü və mən toxuculuq kombinatına gəlib gedirdim. Sadəcə olaraq o zamanlar toxuculuq kombinatı Lenin adını daşıyırdı. Amma biz hamımız bilirdik ki, bu toxuculuq kombinatı şərqdə ilk tikilmiş böyük müəssisədir. İş ondadır ki, ötən əsrin əvvəllərində mütləq olaraq belə bir vacib məsələ qalxır. Müsəlmanlar üçün onları dəfn edərkən kəfən kimi lazım olan materialı niyə görə də biz Rusiyadan və yaxud da Orta Asiyadan almalıyıq? Halbuki Azərbaycanın özündə pambıq yetişir və bu pambıqdan asanca toxuculuq sənayesində istifadə etmək olar. Beləliklə, 1897-ci ildə Hacı Zeynalabdin Tağıyev özünə məxsus olan neft mədənlərinin bir hissəsini Britaniyalı şirkət nümayəndələrinə satır və əldə etdiyi vəsaiti qeyri-neft sektoruna investisiya etməyə qərar verir. Əsas məqsəd Bakıda böyük bir toxuculuq fabrikası tikməkdir. Çünki Rusiyadan və yaxud da Orta Asiyadan alınan məhsullara bəzi məqamlarda dodaq büzən insanlar olurdu. Hacı Zeynalabdin Tağıyev bu məqsədlə Yevlax yaxınlığında müəyyən torpaq sahəsi alır və orada pambıq sahələri saldırır. Xam mal artıq hazır olduqda onu Bakıya gətirmək vacibiyyəti yaranır. Amma bundan əvvəl toxuculuq fabrikası tikilməli idi. Çox böyük zəhmətlər hesabına, əziyyətlər hesabına Bakıda Zığ qəsəbəsində bir toxuculuq fabrikası inşa edilir. Bu hadisə 1901-ci ildə yekunlaşır. Maraqlıdır ki, toxuculuq kombinatının salınması üçün Hacının artıq burada müəyyən müəssisələri vardı. İrəlidə gördüyünüz çox böyük tikili onun dəyirmanlarıdır. Hacı Zeynalabdin Tağıyevə məxsus olan dəyirmanların düz yanında toxuculuq fabrikası inşa edilir. Arxada gördüyünüz inzibati binada Hacı Zeynalabdin Tağıyevin kabineti olub. Hacı Zeynalabdin Tağıyevin irsinə böyük hörmət və ehtiram gördük. Tezliklə 1901-ci ildən etibarən toxuculuq kombinatı işə düşür. Burada minlərlə insan işləyir və öz evlərinə bir parça ruzi aparır. Burada həmçinin qeyd etdiyim kimi Tağıyevin un dəyirmanları və digər müəssisələr də yerləşirdi. Maraqlıdır ki, hər bir şey nəzərə alınmışdı. Tağıyev kombinatının ərazisi 19 hektara bərabər idi. Bu ərazidə həm məktəb, həm qəsəbə, müəssisələr, onlara xidmət göstərəcək tibb müəssisələri, hər bir şey nəzərə alınmışdı. İş o yerə gəlib çatırdı ki, bu müəssisənin bütün xidmətlərini hamısını burada, bu ərazidə həyata keçirmək mümkün idi. Bütün xidmət otaqları hamısı istiliklə də və su ilə də təmin edilmişdi. 90-cı illərdən sonra kombinatın fəaliyyəti dayandırıldı. Təəssüflər olsun ki, bugün bu kombinat fəaliyyət göstərmir. Amma mən inanıram. Mən inanıram ki, investisiya qoyulacaq. Burada yenidən həyat qaynamağa başlayacaq. Və o zaman Hacının ruhu şad olacaq yenə də. Çünki ötən əsrin əvvəllərində bu yerə böyük maliyyə vəsaiti qoyan Hacı gələcəyi düşünürdü. Mən əminəm ki, burada yenə də müəyyən müəssisələr fəaliyyət göstərəcək, burada yenə də insanlar işləyəcək və evlərinə bir parça ruzi aparacaqlar. Hacı Zeynalabdin Tağıyevin təməlini qoyduğu bir müəssisədən evə apardıqları ruzi. Thank you.
arxadakı binanı görürsünüz? Çox gözəl bir tikilidir və Hacı Zeynalabdin Tağıyevin adı ilə bağlıdır. 1913-cü il bütün Rusiya ərazisində Əla Həzrət İmperator Romanovlar sülaləsinin hakimiyyətdə olmasının 300 illiyi böyük təntənə ilə keçirilir. Bu münasibətlə imperiyanın böyük şəhərlərində müəyyən tədbirlər bütün il boyu keçirilir və Bakı da istisna deyil. Rusiya imperiyasının ən əsas şəhərlərindən biri olan Bakıda indiki Bünyad Sərdarov küçəsində mülklərin arasında içəridə iki mərtəbəli bir çox qeyri-adi görünüşə malik olan mülkü Hacı Zeynalabdin Tağıyev öz şəxsi vəsaiti hesabına tikdirir. Məqsəd imperiyanın bu əlamətdar ilində həmin o tarixi əbədiləşdirmək idi. Hal-hazır ki, dövrdə bu imperiyanın neçə il yaşaması, süqutu hamısı ikinci plandadır. Amma Hacının tikdirdiyi bu ev və onun üstündəki o elan, bu ev Romanovların sülaləsinin 300 illiyi münasibəti ilə həqiqi mülki müşavir Hacı Zeynalabdin Tağıyevin şəxsi vəsaiti hesabına inşa olunub. O lövhə qorunub saxlanmaqdadır və bu gün də gəlib gedən insanlara bu bina haqqında məlumat verir. Sadəcə olaraq həyətə daxil olub onu oxumaq, öz gözlərinizlə görməniz daha vacibdir, əziz sirdaşlarımız. Hacının 1878-ci ildə 40 yaşı olandan sonra gördüyü fəaliyyət Rusiya İmperiyası tərəfindən mühüm dəyərləndirildi və qiymətləndirilməyə başladı. Məhz həmin ildə, Hacının 40 yaşı tamam olanda, 1878-ci ildə ona iki dəfə mükafat təqdim olundu. Bunlardan biri həqiqi mülki müşavir. Əslində, mülki müşavir Dumadakı fəaliyyətinə görə verilmişdi. Mülki müşavir və sonraki dövrdə həqiqi mülki müşavir titulu Rusiya imperiyasında çox əzəmətli idi. Bu, indiki dillə söyləsək, general-polkovnik və ya vitse-admiral tituluna bərabər rütbə idi, bir çin idi. Müxtəlif dövrlərdə qeyri-xristiyan millətindən olan insanlar üçün təsis olunmuş 2-ci və 3-cü dərəcəli Stanislav ordenləri ilə də təltif olunmuşdu. Buxara əmrinin xüsusi mükafatını almışdı. Bir neçə dəfə Rusiya ərazisində olan görkəmli insanlara təsis edilmiş mükafatlarla, ordenlərlə, həmçinin Şir-Xurşid və Günəş ordeni ilə də təltif edilmişdi. Onun müəyyən ordenləri öz sinəsində daşıdığı şəklə diqqət yetirin. Bu ordenləri daşımaq özü üçün də xüsusi fərman verilirdi. Ordeni almaq bir şeydir. Amma onu daşımaq üçün xüsusi icazə verilirdi. Bu icazə Hacı Zeynalabdin Tağıyevə çoxdan verilmişdi və o, böyük tədbirlərdə padşahın, imperatorun yanında dayanmaq hüququnu da əldə edirdi. Bakı şəhəri hər zaman sudan korluq çəkib. Düzdür, müəyyən su kəmərləri, su quyuları və hardasa şəhər tələbatını ödəyəcək, çox cüzi ödəyəcək su quyuları olub. Amma bütün bunlar azlıq eləyirdi və Bakı quberniya mərkəzi olduqdan sonra böyük su kəmərinə xüsusi ehtiyac var idi. Xüsusilə yay aylarında suya böyük tələbat olurdu. Bütün bunları anlayan şəhər əhalisi, Duma üzvləri, xüsusilə də Hacı Zeynalabdin Tağıyev və onunla bərabər vətənpərvər azərbaycanlılar şəhərə su təchizatı üçün böyük bir kəmərin olmasını yaxşı anlayırlar. İlk dövrlərdə Kür suyunun Bakıya gəlməsi haqqında da müəyyən fikirlər irəli sürülür. Lakin başda Hacı Zeynalabdin Tağıyev olmaqla Bakı zadəganları bunun əleyhinə çıxırlar. Gürcüstandan axıb gələn Kür çayının suyu bulanıq və çirk olduğundan bu qərar qəti surətdə qəbul edilmir. Əvəzində axtarış tapılaraq, haradasa Xudat ərazisində dağların qoynundan çıxan şollar suyunun Bakıya çəkilişi haqqında məsələ qaldırılır. 1879-cu ildə Hacının təşəbbüsü ilə Britaniyadan Avropa şəhərlərinin bir qismində su təchizatı ilə məşhur olmuş mühəndis Lindley Bakıya dəvət olunur və suyun məhz şollar
su yatağından Bakıya çəkilməsi haqqında qərar qəbul edilir. Müxtəlif insanların bu işdə böyük rolu olur. Ən böyük xidmət təbii ki, Hacı Zeynalabdin Tağıyevin olur. İlkin dövrlərdə o hətta öz şəxsi vəsaitindən 1000 rubl pul ayırır. O cümlədən Murtuza Muxtarov, Musa Nağıyev, Şəmsə Əsədullayev, Ağabala Quliyev, Dadaşovlar bu işə küllü miqdarda pul xərcləyirlər. Amma vəsait yetərli olmur və 1909-cu ildə Rusiya İmperatoru Əlahəzrət II. Nikolayın sərəncamından sonra Şollar suyunun Bakıya çəkilməsi üçün xüsusi istiqrazlar buraxılır və yenidən bu məsələ gündəmə qayıdır. Tikinti böyük sürətlə davam edir. Hətta Birinci Dünya Müharibəsinin 1914-cü ildə başlamasına rəğmən bir dəqiqə də olsun işlər dayandırılmır. 1916-cı ildə Bakı şəhərinə bir neçə kilometr qalmış bir qəsəbədə hamımızın Nasosnu, indiki Hacı Zeynalabdin Tağıyev adı ilə adlandırılan qəsəbədə xüsusi nasos stansiyası inşa edilir. Hal-hazırda gördüyünüz 1916-cı ildə inşa olunan bu nasos stansiyası tamamilə dəyişilməz olaraq qalıb. Nasosları və xüsusi avadanlıqlar hamısı Avropadan gətirilib və o zamanın tələblərinə tam cavab verən şəkildə burada Tağıyev qəsəbəsində, su stansiyasında, nasos stansiyasında quraşdırılıb. İçəridə görəcəyiniz avadanlığın böyük bir qismi həmin o zamandan etibarən indiyə qədər işləməkdədir. Bu hadisə Bakı üçün çox böyük əhəmiyyət kəsb edirdi. 1917-ci ilin Novruz bayramı ərəfəsində şəhər əhalisinə şad xəbər verdilər. Söylədilər ki, şəhərin müxtəlif yerlərində xüsusi su fontanları fəaliyyət göstərəcək, açılacaq və insanlar oradan gəlib suyu evlərinə apara biləcəklər. Öz istifadələri üçün tam təmiz və bulaq suyu, şollar suyundan istifadə edəcəklər. Bu işdə ən çox sevinən təbii ki, Bakı milyonçuları bu iş üçün küllü miqdarda pul və öz şəxsi vəsaitlərini ayıran insanlar, o cümlədən bu işin əsas təşəbbüskarı Hacı Zeynalabdin Tağıyev idi. Bu insanın gördüyü işlər çox böyüdü. İctimai fəaliyyəti hədsiz dərəcədə genişdi. Amma yaddan çıxarmayaq ki, ağır bir vəziyyətdə özü, həm fikirləri, həm vətənləri ilə bərabər şəxsi vəsaitlərinə böyük məbləğ ayırmaqla məhz bu insanlar, başda Hacı Zeynalabdin Tağıyev olmaqla Bakını su ilə təmin etdilər. Və burada bu qəsəbədə gördüyünüz bax bu gözəl, o zamandan bəri dəyişməz olaraq qalan nasos stansiyasının düz qarşısında Hacının büstü də var. Burada çəkilişdə bizə yardım göstərdiyinə görə Azərsu Açıq Səhmdar Cəmiyyətinin rəhbərliyinə və Tağıyev qəsəbəsindəki nasos stansiyasının əməkdaşlarına dərin minnətdarlıq bildirmək istərdik. Biz bugün Hacı Zeynalabdin Tağıyevin ictimai fəaliyyəti haqqında söhbət açdıq. Bu mövzuya yenə qayıdacağıq. Həm onun, həm də Bakının məşhur mecenatlarının ictimai fəaliyyəti, həyatı və digər səhifələrlə bol olan İctimai televiziyada yaddaş buraxılışlarını izləməyi unutmayın. Salamat qalın. Pulu qazanmağa nə var ki? Kişi odur pulu, həcdəməyin təhərin bilsin. Allah bu pulu mənə onlara görə verir. Mən onlara görə cavabdəyəm. Dünyada elə belə heç bir şey olmur.